bu meseleden başka galmagal gohsu yayıldı. Sen deme, toylarda pul gram bu mahnı üçün Nuri heç qanarar da ödəmiyib. Sözlərində dəyişiklik edib Nuriyə mahnını təqdim edən Vüqar studiyamıza gəldi. Nuri oxuduğu variantı, qardaşım, mən yazmışam sözlərini. O qafiyə sənin olsa da, fikir sənin olsa da, sözlərini mən yazmışam. Mən hər yerdə deyirəm ki, mən onun sözlərinin müəllifiyəm. Gəldi gəlməyinə, amma halallıq məsələsinə heç toxunmadı. Sən mahnını kimə vermişsən, sən get halallığı ondan al. Sən mənə mahnı verməmsən, mənim səndən mahnı almağa, söz almağa ehtiyacım yoxdur. Rustan Səfəroğlu, Nuri, bunların arasında sən necə qalmışsan bilmirəm, amma mənlə sənin, mənim yazdığım şeirlə sənin verdiyin fikrin heç bir əlaqəsi yoxdur. Hə, deməli belə çıxır ki, bu işin səbəbkarı Ruslandır. Amma o bu məsələdə görün kimi günahlandırdı. Günah burada Vüqardadır. Nəyə görə? Çünki Vüqar efirdə bir dəfə də olsun demir ki, bunun nəqarət hissəsini Emin yazıb. Bunu demək lazımdır. Axı, bu kök ondan gəlib. Eşitmişik ki, Eminlə də qohumsuz. Qohumluğun işə dəxli yoxdur. İstəyir qardaşım olsun, düzdürsə düzdür, düzdür. Burada nə fərqi var ki, qohumsuz yenəsiz. Faktiki olaraq bunu Vüqar da bilir ki, bu mahnın kökü Emindən gəlib. Mahnı oldu yalan, burdan başqa haqq hesab çıxdı. Sən demə, bütün Azərbaycan, hətta Türk ifaçılarının məclislərdə oxuyub, pul qazandırdığı bu mahnının heç qanararı ödənməyib. Bu mahnıda ümumiyyətcə qanarar olmayıb. Nuri bəy tərəfindən deyilib ki, mahnı qanarar verilib, nələr verilib. Xeyr, bu mahnıya açığı deyiləm, burada gizlin bir şey yoxsa. Bu mahnıya opşi 1500 manat pul ödənilib, aranjmanın pulu ödənilib, alətlər yazılıb. Yəni, başqa nə qanar olur ki, bu qanarar demək deyil. Bu iş əgər sənin olmaq üçün də sən bunu ödəniş eləməlisən, qanunla bunu öz advokat etməlisən, ondan sonra deyə bilərsən ki, mən qanarlar verdim, mahnı aldım. Xeyr, sən 1000 manat verib mahnı aranjman elətdirib oxuyursansa, o sənin deyil. O gözəl xanımdır, amma hələ də bilmədik ki, bəs bu mahnı kimin canıdır? O gözəl xanımdır, o mənim canımdır, mən onun xəstəsi, o da dərmanımdır. O gözəl xanımdır, o mənim canımdır, mən onun xəstəsi, o da dərmanımdır. Bülənd Sərtaş oxudu. Təzdən orada yazıldı ki, söz musiqi Nuri sərinləndirəcək. Albom çıxdı Bülənd Sərtaşın. Məsələ bir də böyüdü bu məsələ. Mən yığdım, danışdım ki, Nuri, bu nə məsələdir? Bəs bu disk buraxıb, burada sənin adı qeyd edib, bu sənin nöyə raxıb? Mən onun ofsusu, dəli ceylanımdır, o gözəl xanımdır. Bu mənim ola-ola, sən yazırsan oradakı söz musiqi Nuri sərinləndirici, bu necə ola bilər ki? Əziz Nuri sərinləndirici, Eminin və əməyi olanların pulunun ödənməsi üçün sizə müraciət edirik. Axı, burada kimdir müqəssir?